Salam dostlar, biz gedirik Səməd Vurğun parkına. Bayaq qeyd etdiyimiz kimi, Qazaxın, həm də Azərbaycanın ilk xalq şairi Səməd Vurğunun heykəlinin yanındayıq. Səməd Vurğun eyni zamanda Səməd Vurğun parkındayıq. Bura yeni bərpa olunmuşdur. Bu heykəl çoxdan olsa da park kimi yenicə salınmışdır, badəyə verilmişdir. Çox gözəldir, gəzməyə dəyər. Gördüyünüz kimi Səməd Vurğun heykəlinin əsərlərindən zərf qoyulmuşdur. Yəni heykəllər qoyulmuşdur. Orada Səməd Vurğunun yaratdığı əsərlərin xarakterləri var. Gəlin gedək birlikdə baxaq. Çox keçmişəm bu dağlardan, durna gözlü bulaqlardan, eşitmişəm uzaqlardan, sakit əxan arazları, sınamışam dostları. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən, ayrılarmı könül canlan, Azərbaycan, Azərbaycan. Mən bir uşaq, sən bir ana, odur ki, bağlıyam sana. Hangi səmtə, hangi yana, hey uçsamda yuvam sənsən. Elim, günüm, obam sənsən. Fəqət, səndən gen düşəndə, ayrılıq məndən düşəndə, saçlarıma dən düşəndə, boğar aylar, illər məni, qınamasın illər məni. Dağlarının başı qardır, ağ örpəyin bulutlardır. Böyük bir keçmişim vardır, bilinmir yaşın sənin, nələr çəkmiş başın sənin. İncə dolmam, yer basmayıb yeriyə. Doldum, yer basmayıp yürüyem. Başım battı, evim kalktı sevgilim. Başım battı, evim kalktı sevgilim. Evden çıktım. Qazaxın ikinci Dədə Qorqud adına farkıdır. Bu da Dədə Qorqudun heykəli və onun ətraf divarları və Dədə Qorqud dastanının qollarıdır. Topuğunda sarmaşanda qara saçlım, topuğunda sarmaşanda qara saçlım. Qoş abadam sığmayan dar ağızlı, qoş abadam sığmayan dara qızlım. Qar üstündə qardanmış tək alı yanaqlım. Qar üstündə qardanmış tək alı yanaqlım. Evdən çıxıb yürürəm də sər. Gecə vaxtı çəkiliş etdiyimiz üçün bura çox qaranlıqdır və ona görə də siz dastanların heykəlini yaxşı görə bilmirsiniz. Hava soyuq olduğu üçün videonun davamını çəkə bilmədik. Amma videonun ardı mütləq olacaq. Mənim üçün kanalıma abunə olub bildirişləri açmağı unutmayın. Hələlik sağ olun. Yer basmayıb yeriyəm.